Prezident Cənab İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində zərər vurmuş təhsil müəssisələrində təmir tikinti işlərinin həyata keçirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Xəbər veririk ki, sərəncama əsasən Gəncə şəhəri, Ağdam, Goranboy və Tərtər rayonlarında zərər vurulmuş təhsil müəssisələrində təmiri tikinti işlərinin həyata keçirilməsinin təmin edilməsi üçün Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin Ehtiyat Fondundan Azərbaycan Respublikasının Təhsil Nazirliyinə ilkin olaraq 7 milyon manat vəsait ayrılıb. Maliyyə Nazirliyinə maliyyələşməni təmin etmək, Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Kəlbəcər yenidən hədəfə alındı. Mövqeylərimiz atəşə tutuldu. Müdafiə Nazirliyinin məlumatı ilə xəbər veririk ki, Ermənistan-Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Türkiyə mətbuatına istinadən xəbər veririk ki, Türkiyənin Antalya əyalətinin Manavqat rayonunda 28 iyulda başlayan meşə yanğınları ilə əlaqədar Manavqat Baş Prokurorluğu tərəfindən aparılan istintaq çərçivəsində hadisəni törətməkdə şübhəli bilinən bir nəfər 16 yaşlı yeniyetmə saxlanılıb. Qeyd edilir ki, hüquq mühafizə orqanlarının əməkdaşları odun anbarına, dülgər sexindən bir sıra evlərə və meşəyə ziyan vuran yanğınla əlaqədar araşdırmaya başlayıblar. Əldə edilən sübutlar və ətrafdakı təhlükəsizlik kameralarının yoxlanılması zamanı əldə olunan dəlillərlə hadisənin yeniyetmə tərəfindən törədildiyi müəyyənləşdirilib. O, ötən cümə günü polis əməkdaşları tərəfindən yaxalanıb və 4 gün sorğu-sual olunub. Şübhəli şəxs dünən məhkəmənin qərarı ilə meşəni qəsdən yandırmaq ittihamı ilə həbs edilib. Görünür, Ermənistanda get-gedə reallığı dərk etməyə başlayırlar. Söhbət 2-ci Qarabağ müharibəsində ermənilərin məğlubiyyətindən sonra onlar üçün ağır qəbul olunan reallıqdan gedir. Lakin bu böyük məğlubiyyətin miqyasını dərk etmək üçün erməni siyasi xadimləri tez-tez Qarabağa səfər etməlidirlər. Elə separatçı rejimin parlamentinin deputatı Metaksi Akopyan da belə edib. Ermənistan kivləri xəbər verir ki, Metaksi Facebookdakı səhifəsində yazıb: "Xan kəndi Stepanakerti tərk edirsən, adam dəli olur. Hər tərəfdə Azərbaycan bayrağı. Yolda 3 azərbaycanlı rahat şəkildə böyürtkən yiyirlər. Şuşa. Şuşi çox dəyişib və çox eybəcər olub. Siz isə Arayı Kartunyan və Nikol Paşinyan asfalt çəkirsiniz. Xalqın başına çəkic atırsınız və yalan danışırsınız. Yalan, yalan, yalan. Bu sizcə xilas edəcək?" Küveytdə dünyanın ən böyük təkər tullantıları poligonunda yanğın baş verib. Xarici kivlərdə yayılan məlumatı əsasən yanğın vaxtında söndürülməsə, bu ölkə üçün ekoloji fəlakətə səbəb ola bilər. Qeyd edək ki, Sulabiyə şəhərindəki zibillik 600 min kvadrat metr sahəni əhatə edir. Burada təxminən 52 milyon ədəd istifadəyə yararsız təkər saxlanılır. Dünyanın ən böyük təkər tullantıları mərkəzinə təkcə Küveytdən deyil, həm də Pakistan, Hindistan və Malayziya kimi bir çox yerlərdən istifadə olunmuş şinlər gətirilir. Küveyt hökuməti artıq 30 ilə yaxındır ki, fəaliyyət göstərən poligonun gələcək taleyi barədə qərar qəbul etməkdə çətinlik çəkir. Zibillikdə mütəmadi olaraq yanğınların baş verdiyi və nəticədə planetimizin atmosferinə külli miqdarda toksik maddələri buraxılır. Avropa ölkələrinin atmosferə zərərli tullantıların səviyyəsini aşağı salmaq istiqamətindəki səyləri fonunda Küveytdəki təkər zibilliyindəki mənzərə yumşaq desək, təəssüf doğurur.